Bugün sizə ölümsüz bir mələyin bircə anlıq insan olmaq üçün hər şeyindən necə vaz keçdiyini danışacağım. City of Angels, Mələklər şəhəri. Seth, Los Ancelesin üzərində dolaşan minlərlə mələkdən biridir. Onun vəzifəsi ömrü bitən ruhları o biri dünyaya aparmaqdır. Amma bir gün o xəstəxanada cərrah Maggie ilə qarşılaşır. Maggie bir xəstəsini itirdiyi üçün göz yaşları içindədir. Mələklər kədər hiss etməz, amma Seth bu qadının həyat mübarizəsinə aşiq olur. O ilk dəfə ölümsüzlükdən yorulur və hiss etmək istəyir. Bir mələk necə insan ola bilər? Cavab həm sadə, həm də qorxuludur. Düşmək. Seth öyrənir ki, əgər özünü iradəsi ilə aşağı atsa, o ölümsüzlüyünü itirəcək. Artıq o acacaq, qaçarkən yorulacaq, qanı axacaq və ən əsası bir gün öləcək. Amma Maggie'nin əlini tutmaq üçün o, göylərdən yerə tullanmağa qərar verir. Hekayə xoşbəxt sonluqla bitə bilərdi, amma həyat qəddardır. Seth insan olduqdan cəmi bir gün sonra Maggie'ni bədbəxt bir qəzada itirir. İndi o, əbədi yaşaya bilən bir mələk deyil, sevdiyini itirmiş, tənha bir insandır. Bəs sizcə, cəmi bir günlük sevgi üçün bütün cənnətdən vaz keçməyə dəyərdimi? Filmin sonunda Seth deyir, onun saçının bircə qoxusu üçün bütün əbədiyyətdən keçməyə dəyərdi. Bu film bizə əlimizdə olan duyğuların nə qədər qiymətli olduğunu xatırladır. Siz olsaydınız, sevgi üçün ölümsüzlükdən vaz keçərdiniz. Şərhlərdə bildirin, kanalımıza abunə olmağı unutmayın. Bura Kino Aləmdir, növbəti kadrlarda görüşənədək.